Regionlar üzrə 9-cu sinif şagirdləri arasında tədris dili fənnindən ən yaxşı nəticələr Sumqayıt, Bakı, Mingəçevir şəhərlərinin, Abşeron Oğuz rayonlarının, riyazət fənnindən Sumqayıt, Naxçıvan şəhərlərinin, Şahpuz, Qufar rayonlarının, xarici dil fənnindən isə Bakı, Sumqayıt, Naxçıvan, Mingəçevir şəhərlərinin şagirdlərinə məxsusdur. Qubadlıda Abituriyent jurnalının 12-ci nömrəsində məlumat verilib, bildirilib ki, tədris dili fənninə üzrə ən aşağı nəticələri Gədəbəy, Sabirabad, Daşkəsən rayonlarının, DİZƏD fənninə üzrə Zərdab, Ucar, Ağcaqəbədi və Saatlı rayonlarının, xarici dil fənninə üzrə isə Qobustan, Sabirabad, Cəlləbəd və İmişli rayonlarının şagirdləri göstəriblər. 11-ci sinif şagirdləri arasında tədris dili fənninə üzrə ən yaxşı göstəricilər Abşeron rayonunun, Mingəçevir, Naxçıvan şəhərlərinin, Ordubad rayonunun, Bakı şəhərinin, riyazət fənnin üzrə isə Culfə rayonunun, Naxçıvan şəhərinin, Ordubad rayonunun Xarici dil fənninə üzrə Naxçıvan, Bakı, Sumqayıt şəhərlərinin, Qubadlı, Abşeron rayonlarının şagirdlərinə məxsusdur. Tədris dili fənninə üzrə ən aşağı göstərici Beyləqan, Saatlı, Cəlləbəd, Kürdəmir rayonlarının, Vəzət fənninə üzrə Beyləqan, Şabran, Yevlax rayonlarının, xarici dil fənninə üzrə Lərik, Ağsu, Yardımlı rayonlarının şagirdlərinə aiddir.